Bakı Konqres Mərkəzində Beynəlxalq Gənclər Gününə həsr olunan tədbir keçirilib. Hər bir ölkənin gələcəyi gənclərlə bağlıdır. Bu səbəbdən onların yetişdirilməsi başlıca prioritetdir. Bu fikir Beynəlxalq Gənclər Gününə həsr olunan tədbirdə səsləndirildi. Gənclər Fondunun icraçı direktoru Fərid Cəfərovun sözlərinə görə, ölkəmizdə gənclərin hər tərəfli inkişafı üçün geniş imkanlar yaradılıb. Müasir Azərbaycan gəncləri isə yüksək vətəndaşlıq hissinə malik insanlardır. Onlar hər addımlarında müstəqil Azərbaycanın gələcəyini düşünür, milli mənəvi dəyərlərimizi, ana dilimizi, adət-ənənələrimizi göz bəbəyi kimi qoruyub yaşadırlar. UNICEF-in Azərbaycan nümayəndəliyinin rəhbəri Edward Karvardin Beynəlxalq Gənclər Gününün tarixi dünyada gənclərin üzləşdirdikləri çətinliklər BMT-nin bu istiqamətdəki fəaliyyəti haqqında danışdı. Azərbaycan dövlətinin gənclərə qayğısını yüksək qiymətləndirdi. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Mətin Kərimli, Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirinin müavini Elmir Vəlizadə, Millət Vəkili Səməd Seyidov ölkəmizdə gənclər siyasətinin əsasının Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulduğunu, bu gün həmin siyasətin müsbət nəticələr verdiyini diqqətə çatdırdılar. Vurğulandı ki, gənclər onlara yaradılan imkanlardan faydalanmalıdırlar, çünki Azərbaycanın gələcəyi onların əlindədir. Tədbirdə BMT-nin baş katibi Antonio Guterres-in və BMT-nin gənclər üzrə elçisi Cəhətmə Vikramanayakirin gənclərə video müraciəti nümayiş etdirildi. Beynəlxalq Gənclər Gününə həsr olunan tədbir Bakıda və regionlarda ictimai məkanlar, gənclərin asudə vaxtının səmərəli təşkili, virtual təhlükəsiz məkanlar və gənclər mövzularında panel müzakirələrlə davam etdi. Sonda Yarat Müasir İncəsənət Mərkəzinin gənc rəssamların əl işləri sərgiləndi. Pərvanə İmanova, Oqtay Qasımov xəbərlər.